İran'da, Azerbaycan tarafında Türkçe okunsun. Bizler Türk'üz. Türkçe ifa edelim. Mahnılarımız bize şad olsun. Millet kulak atsın. Dilimiz, meslekimiz beyinden geçmesin. Bunu ben isterim. Mahnıda Qərbi Azərbaycan vilayətinin paytaxtı Urmiya şəhəri və gölü vəsf edilir. Soydaşlarımız bu mahnının sədaları altında rəqs etməklə Urmiya gölünün qurudulmasına etiraz edirlər. Mən bu mahnıda sevinmək, şad olmaq istəməmişəm. Mahnıda sözüm də siyasi deyil. Toyda oxunub bu mahnı. Bu mahnı 30 il bundan qabaq yazılıb, 25 il bundan qabaq dubaradan oxunub. Hər kəs bir özündə bir nəzir deyim, səhv olaraq bunu oxuyub, yaradıb. Amma qalıb o sözə, nəzir deyəsən, məsləbi nəzir verəsən, burnunu qurutdular, dəryaya bir baxmadılar. Rəqs olaraq deməmişəm, oynayalar. Sözümü getirmişəm, millət oyu almayıb. Urmu dəryası bizim üçün əzizdir. Bizim çırağımız odur. Gedəndə indi oradan baxırıq, ağlarıq. İfa